Ermənistanda keçirilən parlament seçkilərində səsvermə başa çatıb. Mərkəzi Seçki Komissiyasının məlumatına görə seçicilərin 49,4% səsvermə hüququndan istifadə edib. Gün ərzində səsvermə zamanı çoxlu sayda qanun pozuntusu qeydə alınıb. Ermənistan Mərkəzi Seçki Komissiyası bir gün sonra səsvermənin ilk nəticələrini, yaxın bir həftə ərzində isə son nəticələri açıqlamalıdır. Ermənistan kütləvi informasiya vasitələrində və sosial şəbəkə hesablarında çoxlu sayda qanun pozuntularının qeydə alınmasına dair faktların olduğu bildirilir. Qeyd olunur ki, əksər məntəqələrdə seçki qutularına çoxlu sayda bülletenin bir nəfər tərəfindən atılması halları qeydə alınıb. Eyni zamanda sosial şəbəkələrdə erməni əsgərlərə hakim partiyaya səsvermələrinə dair tapşırıqların verilməsi ilə bağlı da müəyyən faktların olduğu bildirilir. Ermənistanın baş prokurorluğu da ölkədə keçirilən növbədən kənar parlament seçkilərində səsvermələrin gedişatında 64 qanun pozuntusunun qeydə alınması barədə məlumat yayıb. Prokurorluğun nümayəndəsi Edgar Arsenyan jurnalistlərə bildirib ki, qanun pozuntularının 26-sı üzrə informasiya materiallarının hazırlanması üçün istintaq orqanlarına verilib. Seçki məntəqəsində zorakılığın tətbiqi faktı üzrə bir cinayət işi qaldırılıb. Ararat əyalətində seçki məntəqələrindən birində isə atışma olub. İnsident Azataşen kəndindəki seçki məntəqəsində baş verib.